Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Masazırın Cantəpə deyilən yerində 2 mərtəbəli, kupsalı, 5 otaqlı bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləməyi unutmayın ki, reklamın sonunda sizə əlavə evlər təqdim olunacaq. Bəyənməyi unutmayın ki, evi olmayıb, ev almaq istəyənlər reklamları rahat görə bilsin. Abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Hörmətli izləyicilər, 80-90 kvadrat həyəti var. Ev 142 marşrutundan 100-150 metr məsafədə yerləşir. Bağçanın yanında yerləşir. Ev qoşadaşdan inşa edilib. Qeyd elədim ki, ev qrupçalıdır. Bax, bura həyətinə beton tökülüb, istehsaka verilib. Həyəti əlavə çəkirəm. 80-90 kvadrat həyəti olar. İndi daxil oluruq evin içinə. Ev 5 otaqdan ibarətdir. Bura girən kimi qudmanı bir xoldur. Bura pləkən hissəsidir 2-ci mərtəbəyə. Buradan sağ tərəfdə bir sanuzeldir. Hal-hazırda evdə təmir işləri gedir, tamamlanmaq üzrədir. Sanuzeli genişdir. Yəni hamamla santar qovşağı bir yerdədir. Buradan sol tərəfdə bir mətbəxdir. Mətbəx 12-14 kvadrat olar, təxmini kvadrat deyirəm. Burada da bir yetişkin uşağıdır, yəni uşaq otağıdır. Təmirli vəziyyətləri. Burada bir geniş bir zaldır. Zal təxmini 4 metrənin 7 metriyə bir zalıdır. Qeyd elədim ki, ev bağçanın yanında yerləşir. Yolda 100-150 metr məsafədə yerləşir. 142 marşrutundan. İndi qalxırıq yuxarı mərtəbələrə. Pilləkanları hazır qoyulub. Bura qladovka hissəsidir. Çıxan kimi bura dəhliz hissəsidir. İkinci mərtəbənin dəhlizidir. Burada əlavə qudmanı bir xoldur. Burada çıxan kimi bir yenə əlavə ikinci mərtəbənin sanuzeldir. Buradan sol tərəfdə bir yenə bir geniş yataq otağıdır. Yataq otağından balkona ayrıca çıxışı var. Buradan balkona bir çıxışı var. Bir çıxışda, girişdə buradan koridoradır. Dəhlizçədir. Dəhlizdən də burada bir əlavə yenə geniş bir yataq otağıdır. Burada 4-5-ə bir geniş yataq otağıdır. Evin arxası, yanı yönəsi havalanmaya uyğundur. Pəncərələr yana heç bir divara baxmır. Bir yataq otağı da buradadır. Burada təxmini 2.80-2.50-nin 6 metriyə bir yataq otağıdır. Burada tam təmiri vəziyyətdədir. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin.